Azərbaycan Yazıçılar Birliyinin üzvü, şair dramaturq Sadıqov Novruz İsmailoğlu 12 sentyabr 1921-ci ildə Bakıda anadan olmuşdur. 8 yaşındaykən atasını itirmiş, böyük qardaşın himayəsində yaşamışdır. Ailəliklə Gəncə şəhərinə köçmüşlər. 1938-ci ildə böyük qardaşın vaxtsız vəfatı ailənin vəziyyətini ağırlaşdırmışdır. O, həm toxuculuq fabrikində işləmiş, həm də təhsilini davam etdirmişdir. Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olmuşdur. Eyni zamanda kitabxanada Azərbaycan Şöbəsinin müdürü İncəsənət Muzeyində ekskursiya rəhbəri işləmişdir. Lerikranın kəhlərində müəllim və məktəb müdürü vəzifələrində işləmiş, Bakıda dövlət tərkəzi orqanlarında, Azərbaycan Yazıları Qəzət Rəqsəsində, Azərbaycan Baş Mətbuat İdarəsində, Azərbaycan Yazıları İttifaqının Nətəvan Klubunda çalışmışdır. Ədəbiyyat Qəzət Rəqsəsində tənqid şöbəsinin müdürü, Azərbaycan Yazıları Qəzət Rəqsəsində ədəbi işçi, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin Təbliğat və Təşviqat şöbəsində təlimatçı vəzifəsində çalışmışdır. Bir çox xarici yazıların pezlərini Azərbaycan ilə çevirmişdir. 1995-ci il oktyabr 19-da Bakıda vəfat etmişdir. SSR-nin bir çox medallarla tərtib edilmişdir.